Hörmətli izləyicilər, Cənubi Qafqaz regionunda sülh prosesi son vaxtlar Ermənistan və onun beynəlxalq himayədarları üçün əsəbi manipulyasiya predmeti nə çevrilib. Rəsmiravan davamlı olaraq bu ilin sonuna qədər Azərbaycanla yekun sülh sazişinin imzalanmasının mümkün olduğunu qabartmağa çalışır və bunun məqsədi şəkildə edildiyi artıq qətiyan şübhə doğurmur. Məsəlondadır ki, baş-iñan hakimiyyətinin təmsilçiləri sülh sazişinin imzalanmasının mümkünlüyü ilə danışsalar da, bunun reallaşması istiqamətində hər hansı ciddi addım atmağa tələsmirlər. Hətta rəsmi Bakının Ermənistanə göndərdiyi sülh sazişinin müzakirə variantı yalnız 70 gündən sonra geri qaytarılıb. Bu 70 gün ərzində rəsmir onun sülh sənədi üzərində hansı vacib hüquqi əməliyyatlar apardığı anlaşılmazdır. Ona görə də Ermənistan sülh sazişinin imzalanmasından danışmaq əvəzinə, ilk növbədə müzakirə sənədinin bu qədər gecikdirilməsinin əsl səbəblərinə mümkün qədər inandırıcı məzmunda aydınlıq gətirməli idi. Hər halda indiki vəziyyətdə bu baş vermədiyindən yalnız rəsmi İrvanın məqsəd yönlü şəkildə sülh prosesini uzatmağa cəhd göstərdiyini düşünmək mümkündür və belə yanaşma üçün də kifayət qədər səbəblər mövcuddur. Böyük ehtimalla Rəsmirovan Amerika və Qərbin Ermənistanla daha sərfəli şərtlərlərlə yekun sülh sazişinin imzalanmasına şərait yarada biləcəyinə inanmağa başlayıb. Bəzi diplomatik mənbərlərdən sızan məlumatlara görə Paşinyan hökuməti Qərbdən bu məsələ ilə bağlı müəyyən vədlərə bağlı təminat almağa da nail olub. Ona görə də Rəsmirovan sülh prosesini mümkün qədər ləngidib uzatmaqla Amerika və Qərbə öz vədlərini reallığa çevirmək üçün vaxt qazandırmağa cəhd göstərir. Ona da qeyd etmək lazımdır ki, son vaxtlarda Azərbaycan-Amerika münasibətlərinin gəlizləşərək gərginləşməsi də Ermənistan siyasi liqtasının ümidlərini artırmış kimi görünür. Həllə rəsmi İravanın davranışları belə gözləntilərin mövcud olduğunu təsdiqləyir. Hətta belə anlaşılır ki, Azərbaycan və Amerika arasında yaşanan ziddiyyətlər İravanda əsl fürsət kimi dəyərləndirilir. Və bu baxımdan Paşinyan hakimiyyətinin məs Ağev və rəsmi Bakı arasındakı siyasi böhranı Ermənistanın maraqlarına sintezləmək niyyəti o qədər də təəccüblü deyil. Ancaq Ermənistanın nəzərə almaq istəmədiyi bir önəmli məqam mövcuddur. Rəsmi iravan Azərbaycanın Ermənistandan fərqli olaraq müstəqil xarici siyasət yuritmək qabiliyyətini diqqətdən qaçırır. Bu səbəbdən də rəsmi Bakının siyasi iradəsinin Azərbaycana Amerikanın təzyiqlərinə tab gətirmək üçün immunitet qazandırdığına inanmaq istəmir. Halbuki Azərbaycan Amerika ziddiyyətlərinin pik həddə çatmasından qısa müddət sonra dövlət katib entonu Blinkenin prezident İlham Əliyevə telefonla zəng edərək münasibətlərin normallaşdırılması istiqamətində atıl adi addımları müzakirə etməsi Rəsmirəvan üçün məyus edici reallıqdı, çünki Ağev rəsmi Bakıdan təzyiq və təhdidlərlə istədiyini ala bilməyəcəyini artıq anladı. İndiki vəziyyətdəsa Cənubi Qafqazın regional lideri olan Azərbaycanla münasibətlərin qurulması Amerikanın geosiyasi maraqlarını ciddi risk altına sala bilər və bu səbəbdən də Ağev geri çəkilərək Azərbaycanla münasibətləri normal məzərəyə qaytarmaq qərarına gəldi. Yəni Rəsmirəvan Amerika və Qərbin müəmmalı vədlərinə ümid bəsləmək əvəzinə Azərbaycan İslanla anlaşmaq barədə düşünmək məcburiyyətindədir. Əks halda Ermənistan Azərbaycanla sülh sazişinin nə ilin sonuna qədər, nə də ondan sonra imzalanacağı bilməz və yekun sülh sazişinin nə vaxtsa mütbənalı şəkildə Azərbaycanın şərtləri çərçivəsində imzalanacağı daqiq yəni şübhə doğurmamalıdır. Ona görə də Rəsmirvan istənilən halda Ermənistan cəmiyyətini Azərbaycanın şərtləri ilə yekun sülh sazişinin imzalanmasına hazırlamaq məcburiyyəti də hiss eləyir. Ermənistan parlamentinin spikeri Alen Simonyan bu barədə danışarkən bildirib ki, əgər tərəflərin siyasi iradəsi olarsa, yaxın 15 gün ərzində Azərbaycan və Ermənistan arasında yekun sülh sazişinin imzalanması mümkündür. Halbuki hazırda siyasi iradə ilə bağlı problemlər yaşayan tərəfin məhz Ermənistan olduğu da inkar edilməz reallıqdır. Əslində Erməni spiker açıqlamasının davamında bu reallığı dolayısı ilə biruzə verir. Beləcə Alen Simonyan bütün prinsipiyal məsələlərdə beynəlxalq hüquq normaları çərçivəsində böyük ölçüdə anlaşma nın əldə olunduğunu vurğulayıb. Onun fikrincə Rəsmirovanın israr elədiyi 3 baza prinsipi sülh sazişini imzalamağa minbi di şərait yaradır. Və əsas problemli məqam da məs bununla birbaşa bağlıdır. Beləcə yekun sülh sazişinin imzalanması üçün bütün məsələlərin böyük ölçüdə razılaşdırılması qətiyyən yetərli deyil. Yəni bütün məsələlər tam şəkildə həll edilməlidir. Simonian, böyük ehtimalla Alen Simonyan böyük ölçüdə dedikdə məs Ermənistanın irəli sürməyə çalışdığı 3 prinsipi nəzərdə tutur. Bu isə Rəsmirovanın yalnız öz şəxsi çərçivəsində sülh sazişində israr eləməz anlamı daşıyır. Halbuki digər cənar savaşının mütləq qalibi olan Azərbaycan bununla razılaşmaq niyyətində deyil. Çünki rəsmə Bakının yekun sülh sazişi üçün beynəlxalq hüquqa bağlı 5 prinsipiyal şərti mövcuddur və onların tam qəbul edilməyəcəyi təqdirdə sülh sazişi mümkün görünmür. Təbii ki, rəsmiləvan da bu reallığı tam dəqiqliyi ilə bilir. Ona görə də bir tərəfdən bu ilin sonuna qədər yekun sülh sazişinin imzalanmasının mümkünlüyünə danışır, digər tərəfdən isə rəsmilə Bakının irəli öldüyü 5 ərtən yan keçməyə çalışır. Bununla da qısa müddət ərzində süz sağçıkın mümkünlüyünü qabartmaqla yanaşı, əslində bu prosesi əngəlləmiş olur və böyük ehtimalla bu Rəsmirovun sül prosesini mümkün qədər ləngidərək vaxt qazanmaq üçün icad elədiyi yeni taktikadır. Hörmətli izleyicilər, Rusiya və Ermənistan arasında ziddiyyətlər kəskinləşməkdə davam edir. Rəsmirəvan israrla Rusiya'dan uzaqlaşmaq istiqamətində addımlar atır. Üstəlik, daha çox provokativ xarakter daşıyan bu addımların məhz Amerika və Qərbdən aldığı təlimatlardan qaynaqlandığını da gizlətməkdə çətinlik çəkir. Sanki Amerika və Qərb Ermənistanı siyasi xizəyə oturdub və Kremlin vaxtı ilə süni şəkildə yaratdığı bu qondarma öyüşə sürüşərək Rusiya'dan uzaqlaşmağa çalışır. Və Ermənistanın Rusiyanın hərbi müttəfiqi olduğunu nəzərə aldıqda, Rəsmirəvanın bu davranışlarının kifayət qədər təhlükəli məşğuliyyət olduğu qətiyyə işbə doğurmur. Məsələn ondadır ki, Rəsmirovan indiyə qədər Kremlə qarşı açıq demaj xarakteri daşıyan sərt dönüşlər eləyib. Rusiyanın Paşinyan hakimiyyətinin siyasi xəyanətinə konkret addımlarla deyil, məhz sadəcə bəyanatlarla reaksiya verməsi ilə Rəsmirovanın müəyyən mənada arxayanlaşdırmağa başlayıb. Hətta bəzi müşahidələr əsasən Paşinyan hakimiyyətinin son vaxtlar daha da cəsarətləndiyini də iddia eləməyə yol verir. Hərald Ermənistan baş naziri Niqol Paşinyanın bir müddət öncə qapalı toplanmada Kremlə ən sərt reaksiya ehtimalından narahatlığını gizlətməyən siyasi komandasının bəzi üzvlərini Rusiya indi heç kimni cəzalandıra biləcək imkanda deyil izahı ilə sakitləşdirməyə çalışması da belə düşünməyə əsas verir. Paşinin hakimiyyəti Kremlə qarşı ən ağır demarşı məs Rusiya prezidenti Vladimir Putin üzərindən eləmişdi. Beləcə rəsmivari Kremlin sahibinə həbs qərarı çıxartmış, beynəlxalq cinayət məhkəməsi ilə bağlı Roma Statutunu ratifikasiya yerəmişdi. Kremlin Rusiya müttəfiq Ermənistanın bu davranışının nəticəsiz qalmayacağı barədə xəbərdarlıq mesajlarına belə əhəmiyyət verməyərək müəyyən mənada meydan oxumuşdu və bu Ermənistanla Rusiya arasında siyasi münasibətlərin ciddi şəkildə çöllana biləcəyinin önəmli əlamətlərindən biri idi. Marağlıdır ki, sonrakı mərhələdə başinyan hakimiyyəti Rusiya lehinə addımlarını eyni intensivliklə davam etdirməyə üstünlük verdi. Rəsmiləvan Rusiyanın patronajlığı altında olan qurumları boykot etməyə başladı. Kreml təmsilçilərinin qatıldığı dövlətlərarası toplantılarda iştirakdan nümayişənanə şəkildə imtina elədi. Buna misal olaraq MDB və Kədimeteyenin son zirvə toplantılarını göstərmək olar. Və buna əlavə olaraq Paşinyan hakimiyyətinin təmsilçiləri beynəlxalq görüşlərdə Rusiyaya qarşı sərt ittihamlar irəli sürmələri ilə də diqqət çəkirlər. Ancaq Rəsmirvanın açıq Rusiyaya düşmənçiliyi yalnız bununla məhdudlaşmır. Beləcə Ermənistan Avropa Birliyi ilə yeni sənəd imzalayıb. Həmin sənədə görə Avropa Birliyinin Ermənistandakı mövcü müşahidə missiyasının gələcək statusu müəyyən olunacaq. Eyni zamanda Yeni müqavilə ilə Avropalı müşahidəçilərin sayının artırılması da təmin olundu. Halbuki Kremlin səbəb eləyir ki, müttəfiq Ermənistandakı Avropalı müşahidəçilər Rusiyaya qarşı fəaliyyət göstərən hərbi kəşfiyatchılardır və vaxtilə KDTM müşahidəçilərinin analoji mülki hədəflərlə Ermənistana yerləşdirilməsinə razılaşmayan rəsmi Yerevana Kremlin tərəfindən bu barədə sərt xəbərdarlıq edilib. Digər tərəfdən KDTM-nin son toplanışına qatılmaqdan vaxt bəhanəsi ilə yayılan baş nazir Paşinyan bu hərbi siyasət alyansa müraciət eləyərək Ermənistana dəstək layiq inin müzakirədən çıxarılmasını da xahiş eləyib. Ermənistan Baş naziri bununla Kremlə mesaj verib ki, Ermənistanın Rusiya və KTTN-nin dəstəyinə ehtiyacı yoxdur və indi Rəsmirovan Qərbinin himayəsini daha üstün tutur. Dolayısıyla Ermənistanın qapılarının Rusiyanın üzünə bağlandığını qabardır. Belə anlaşılır ki, Rəsmirovan Rusiyana münasibətlərini tamamilə kəsməyə meyyətindədir. Yəqin ki, Ukrayna müharibəsindən sonra Kreml Rusiyanın ən çətin dövründə xəyanət edən Ermənistanla bağlı yekun və prinsipi qərarına verəcək və Kremlin Ermənistan barədə həlldici qərarının daha da təzələşməsini indi yalnız rəsmi irivan stimullaşdıra bilər. Məsələ ondadır ki, əgər rəsmi irivan Rusiyanın əlbəttəviqliyinin pozulduğunu və Ermənistanın qədemət edən çıxdığını rəsmi olaraq elan eləyərsə, bu halda situasiya ciddi şəkildə dəyişə bilər. Beləcə Kremlin-in səbirli davranmasının ikinci səbəbi Ermənistanda Rusiyanın ikərbi bazasının olması ilə birbaşa bağlıdır. Digər tərəfdən Rusiya şirkətləri Ermənistan iqtisadiyatına demək olar ki, tam şəkildə nəzarət edirlər. Üstəlik Ermənistanın xarici ixracatının təxminən 55% məs Rusya'nın payına düşürür Və bu kimi önəmli faktorlar Rusiyanın Ermənistanla bağlı səbirli davranmasına imkan verir. Ancaq Rəsmiravan Ermənistanın Rusiyadan qoparılması istiqamətində konkret hüquqi addımlar atarsa, bu halda Kremlin dərhal öz çoxsaylı boğucu mexanizmlərini işə salacağı qətiyən şübhə doğurmur. Məsələn, yalnız Ermənistandan idxal prosesinin və güzəşli enerji resurslarının əkləninin dayandırılması belə Rəsmiravanı Kreml qarşısında diz çökdürə bilər. Və bu baxımdan Rusiyanın Ermənistanda dərin sosial-iqtisadi böhran yaratmaq imkanları Kremlin əlində kifayət qədər güclü silahdır. Bakımlar hesab edə bilərlər ki, Paşinyan hakimiyyəti də bu reallığı bilir və qanqred addımlar atmaqdan çəkinir. Rusiya ləyinə kampaniyası əslində Ermənistanın deyil, məhz Paşinyan hakimiyyətinin siyasi maraqlarından qaynaqlanır və əsas hədəfi Rusiyaya qarşı demoşlarla qəlbin dəstəyini qazanaraq hakimiyyətinin uzunmüddətli olmasını təmin etməkdən ibarətdir.